интерес будет заключаться в укреплении своего, в дальнейшем укреплении своего влияния на пространстве Южного Кавказа. Türkiye'nin bu təşəbbüsləri onun Cənubi Qafqaz bölgəsində öz təsirini daha da möhkəmləndirmək niyyətindən irəli gəlir. Əgər söhbət problemin tənzimlənməsi üzrə danışıqlardan gedir, bu gün beynəlxalq səviyyədə rəsmən tanınmış danışıqlar formatı mövcuddur. Yeni bir paralel danışıqlar prosesi təklif olunursa, onun nə kimi müsbət amil əlavə edəcəyi çox da aydın deyil. Odur ki, iki tərəfli münasibətlər qurmaq istəyi varsa, Türkiyə tərəfinin 2010-cu ildə başlanmış prosesi bərpa etmək istəyib istəmədiyindən danışmaq olar. Və ikincisi, daha məntiqə uyğun bir sual da gündəmə gətirilə bilər. Əgər Türkiyə, o cümlədən Ermənistanla iki tərəfli əlaqələri sahmana salmaq niyyətindədir, buna dair müvafiq sənədlər vardır ki, nəinki masa üstündədir, artıq bir neçə ildir ki, sərəncamsız yatıb qalmaqdadır. Əslində, Türkiyə tərəfinin tək Ermənistanla iki tərəfli münasibətlərdə deyil. Öz bütün bölgə qonşuları ilə sıfır problem siyasəti bəyan edib, lakin nəticədə sıfır qonşular və çoxlu problem alınır. Bu, Türkiyə tərəfinin qeyri-konstruktivliyini və bəlkə də müsbət mükalimə yaratmağa hazır olmadığını, yaxud həqiqətən heç buna can atmağa meyilli olmadığını göstərib. Danışıqlara dəvət edilən ölkələrdən biri ilə formal münasibətləri olmayan Türkiyə bir vasitəçi kimi etimad doğura bilməz.